Sentyabrın 29-u Azərbaycan Premier Ligasının 8-ci turunun Simurq Qəbələ maçında nominal meydan sahibinin kapitanı İlkin Qırtımova göstərilən qırmızı kart rezonans yaratdı. Səbəbi Futbol Press TV-yə açıqlamasında Simurq'un mətbuat katibi Rüstəm Allahverdiyev belə açıqlayır. Kameralarda ötüşüb, oyun canlı yayımlandığından hər bir kəs orada diqqətlə baxsa görə bilər ki, ilkin hakimdən topun ondan çıxmaması ilə bağlı mübahisə edir. Oyundan sonra həm də oteldə də yeməkdən sonra onunla görüş etdirildi və söhbət oldu ki, vəziyyətiniz oldu. O da qatdi qeyd edir ki, yəni mən bir dəfə səhvimi eləmişəm də, bu tovuzla oyunda mən bu səhvi eləmişəm. Ondan sonra da özümə söz vermişəm ki, bu səhvi eləmərəm. Əgər söhsəydim, orada qayıb yardım ki, söhmüşəm. Heç mübahisəsini də eləməlisin deyir. Ona görə getdim, yaxınlaşdım, faiz üstü qatdım ki, faiz mən söhməmişəm də, hətta bir an da içdim deyir, faiz mən qatdım ki, deyir ki, mən sənə inanıram, amma mən niyə bilərəm ki, yəni Laisman deyir ki, mənə söhübdü, kamer qırmızı vərəqi göstər. Şikayetçi tərəf Simurq, hadisəyə hüquqi qiymət verənsə AFFA İntizam Komitəsidir. Hakimlər Komitəsinin sədri Xaqani Məmmədov qarşılaşmanın baş hakimi Fariz Yusifovun qırmızı kartını doğru sayır və belə əsaslandırır. AFFA hər oyuna həm hakim bir qazısı göndərir, həm də hakim inspektor və AFFA nümayəndəsi göndərir və AFFA həmin insanlara inanır. Klub çox şey deyə bilər. Klubun fikri bizim üçün əsas deyil. Yəni bu insanların, hakimlərin və AFFA nümayəndəsinin, hakim inspektorun fikri əsas götürülür, onların raportu əsas götürülür. Xaqani Məmmədov Simurq'u intizamsızlıqda ittiham elədi, qarşı tərəf isə klub nizamnaməsi ilə argumentini ortaya qoydu. Qırtımov artıq bir dəfə deyil. Bu adam artıq vərdiş edib ona. Baxırsan epizoda, o özünü necə aparır, hansı aqressiya ilə o hakimə nəsə deyil. Böyle bu onun göstərisi də ki, bu çox güman ki, yenə deyirəm, mən eşitməmişim qulağımdan. Hakimə inanırıq, o deyil. Hakimin valideyni təqdir edir. Gördük bu komandada intizam aşağı səviyyədədir. Ki, bəyən, bunlar futbolçuları istədiyi var, istədiyi adamı təqdir edə bilirlər. Futbolçu müqavilə bağlayanda onunla iki dəfli kontraktla yanaşı, onlara klub arasındakı nizam intizamla bağlı, yəni müqavilə də qol çəkirlər. Yəni burada futbolçu klubun daxili nizam pozduğu halda, yəni müəyyən cərmələr nəzərdə tutulubdur. Bu cərmələrin içərisində məhz bu da var ki, oyun zamanı yəni heç nədən vərəqə almaq. Bu, Simurqla bağlı ilk belə hal deyil. Ötən tur Qarabağla maçda Simurqun Serbiyalı legioneri Dragan Çaranda hakimi təhqir elədiyinə görə qırmızı almışdı. Qarabağın oyunda, yəni hakimi təhqir etdiyinə görə bir futbolçumuz da cəzalandırıldı və İzam Komitəsi 14-10 cəzalandırıldı. Onda oyunçu oyundan təzə çıxmışdı. Gəlib etiyat oyunçuları skandasında oturmuşdu. Hər şeydə bütün rəhbərliyim, bütün futbolçuların gözün qabağında baş verdi ki, bu insan heç hadisəyə reaksiya belə verməmişdi ki, 4-cü hakimin göstərişindən başa Rauf Cafarov gəldi qırmızı vərəqəni göstərdi futbolçu. İzam Komitəsinə də biz yazdıq, müraciət edirik ki, bəs belə də epizod belə olub, vəziyyət belə olubdur. Hətta mən həmin hakimlərə yaxınlaşdım ki, bəs sənə nə deyir ki, yəni sizə nə deyir ki, sizə qırmızı? Deyir, mənə söyüdü. Deyirəm, nə dilində söyüdü? Deyir, Azərbaycan dilində. Deyirəm, bədbax rus dilində danışandır. Azərbaycan dilində səni necə söyədilər də? Yəni, heç nədən bir futbolçumuz elə getdi. Keçən il onların palyaq qapısı var idi. Qəbələyinə Simurq oynayanda fasilədə, deməli, ikinci şeyə çıxırdılar. Gördüm ki, çox şirin rus dilində komanda yoldaşı ilə söhbət edir. Və oyundan sonra hakimi təqdir eləyəndə meydanda və ondan da sonra bəyanat verdilər ki, həmin futbolçu rusça bilmir. Hansı ki, fasilədə qulağımla işin necə gözəl rusça danışırdı. Yəni, mən öz qulağımı işidim, yoxsa Simurq'un rəhbərlərinin deməyinə. Və Serbi ilə də rus dili elə də uzaq dillər deyil. Bir ikincisi də ki, onlar tez öyrəşirlər rus dilinə burada. Mən söyləmirəm ki, elə rusçada söyləyib. Və bizim hakimdəki rusça bilir. Yəqin ki, onun da marağında deyil ki, oyunun son dəqiqələrində ehtiyat oturacaqsın, kimisə qovdursun. Yan xət hakiminin təhqir olunduğunu deməsi qırmızı kartla nəticələnir. Bundan başqa bir tur əvvəl analoji hadisə ilə daha bir Simurq oyunçusu qırmızı kart alır. İlk baxışdan burada qəribə heç nə yoxdur.
Oyun qaydalarında hakimin təhqir olunması bağışlanmaz göstərilir və qırmızı kart verilir. Amma məntiqlə yanaşsaq, oyunların əksərində söyüş qaçılmaz olur. Qırmızı kart da həmişə qaçılmaz olmalıdırmı? Hər halda Xəqani Məmmədovun müdafiə məqsədi ilə dediyi fikirlərə qarşı bu məntiqi yürütməkdən başqa əlac qalmır. Simurq tərəfi isə sujetdən də gördüyünüz kimi Draganın və Qırtımovun hakimi söydüyünə görə qırmızı alması ilə razı deyil və bu qərarları əsassız sayır. Hər halda məntiq sürüşməsi aydın müşahidə olunur. Gərəkdir ki, Hakimlər Komitəsi bu cür məsələlərə həssas yanaşsın və faktoloji argumentlərlə izah versin. Yoxsa qarşı tərəfin hakim qərarı ilə razılaşmaması daha cəlbedici və əsaslı görünə bilər. Dünya praktikasında belə mübahisəli epizodlar mütəxəssislər tərəfindən araşdırılır və yalnız futbolçunun söyüş söydüyü sübut edildiyi halda cərimə kəsilir. Məlumat verdi və yenidən artıq digər bir rakursdan izləyirik.